Bəli, əziz dostlar, küftə bozbaş. Çoxdandır küftə bozbaşı mən bişirmirəm. Nəhayət ki, bugün bişirdik və başa çatdırdıq. Küftə bozbaşı müxtəlif üsullarla bişirirlər. Mən kartofu xoşduram belə əzim, sözün düzü, yemədən öncə. Noxutumuz da hamısı yerli yerində, necə deyərlər, qaydasında. Bu da noxudlarımız. Bu da küftəsi. Mən balaca küftə xoşlamıram. Xoşlayıram küftə iri olsun. Bunu da əzəcəm. İçində də alça turşusu və bulyonun özünə də 4-5 dənə alça turşusu atıram. İndi keçid alaq, biz bunu nə cür pişiririk, hansı qaydada, nələr qatırıq və s. və s. Kimə maraqlıdır? Bəzən çünki ürəklərdə olur kimsə, ay yaxşı ki dedin, yoxsa biz bilməyəcəkdik. Yox, nə bilim, biz bu cür iş pişiririk, biz filan şey qatırıq və yaxud küftə bozbaş sırf filan bölgənin yeməyidir. Xeyr, əzizlərim, Azərbaycanın milli mətbəxi hər kəsə aiddir. Bişirənə nə xoş. Turşular da yanımızda təbii ki, badımcan turşusu. Sino gedirəm badımcan turşusu üçün. Qırmızı kələm, yaşıl biber içi doldurulmuş, yaşıl xiyar və yaşıl pomidor. Bir dadaq da görək necədir. Çörəyimizi batıraq. Bişirdiyim bozbaşda sümüklü ət yoxdur. Adamlar sümüklü ət də qatır. Sırf tikə yox, sümüklü ət. Mən isə sırf küftənin özü, kartofu, noxutu, yəni daxilə nə qatılmalıdırsa, öz tərəfimdən danışıram, özüm pişirdiyim kimi. Ondan sonra ayrıca artıq pişənə yaxın pomidoru rəndədən keçirirəm. Tabanın üstündə, qazın üzərində. Ora biraz sarı kök, bir balaca zəfəran qaşığın ucunda. Qəşəng onu biraz qovuran kimi, belə deyim. Və süzürəm bozbaş pişirdiyim qazanın içinə, bulyonuna. Gözəl olur. Sonda da təbii ki, quru nanə. Və salam. Rəngi də gözəl, özü də gözəl. İndi maraqlıdır. Müxtəlif rəylər gələcək. Yox, biz belə pişirmirik. Bozbaş belə olmur. Alça içində, bilməm görsənir buradan yoxsa yox. Adam var deyir, bozbaş ancaq qoyun ətindən pişirilməlidir. Xeyr, dana ətidir və quyruq qatmışam. Çox da yumuşaq, çox ləziz, çox da möhtəşəm. Ancaq filan şey olmalıdır, filan şey qatılmalıdır, belə bir anlayış yoxdur. Damaq zövqü fərqlidir. Kim hansı təyanlarla, ədviyyatlarla ağız tamını tutursa, onları da qatır. Niyə də yox? Bu qədər. Əziz dostlar, rəylərinizi gözləyəcəm və maraqlıdır sizin fikirləriniz. Bozbaşı siz necə pişirirsiniz?